Herkese salam xanımlar, hoş gördüyü kanalıma hoş gelmişsiniz. Bugün de sizler için güzel bir saç maskası hazırlayıram. Bunun için bize ne lazımdır? Bu maskanı etmek için bize 1 stekan düyü, 1 stekan su lazımdır. Demeli ne edirik? İlk önce düyünü təmiz yuyuruq. 2-3 dəfə suda yuyuruq. Sonra isə üzərinə 1 stekan su əlavə edirik. Hal-hazırda mən düyünü yuyuram. Təmiz yuduqdan sonra üzərinə 1 stekan suyu əlavə edəcəm. İndi isə üzərinə 1 stekan suyu əlavə edirəm. Sonra 24 saat gözləyəcəm. Artıq 24 saat keçdi. Və mən düyünün suyunu sprey qabına əlavə edirəm. Saç tiplərinə rahat sıxa bilim deyə. Mən düyünün suyunu sprey qabına əlavə elədim. Artıq saç tiplərinə sıxa bilərik. Suyu saç tiplərimizə sıxırıq və saç tiplərini masaj edirik. Baxın bu cürə, mən etdiyim kimi. Bu məhlul sizin saçlarınızı parlaqlıq qazandıracaq. Saç tökülməsinin qarşısını alacaq. Saçlarınızın uzanmasına kömək edəcək. Daha tez uzanmasına kömək edəcək. Tökülmüş saçlarınızın yerine yenilerini çıxaracaq. Bu maskanı her defa saçınızı yumadan önce edə bilirsiniz. Maskanı saçımıza sıxırıq ve 30 dakika gözləyirik. 30 dakikadan sonra saçlarımızı yuyuruq. Ve 1-2 haftaya xeyrini göreceksiniz. Maskanı saçınıza vurduqdan sonra darayın ve saçlarınızı yığın. Bu günlük de bu kadar. Gelen videolarda görüşene deyin. Mənə dəstək olmaq için kanalıma abone olup like atmağı da unutmayın. Hələlik. Növbəti videolarda görüşene deyin.